ve müqəddəs vəzifəmiz işğalda olan torpaqlarımızı azad etməkdir. Onlar belə bir vaxtda bir daha sübut etdilər ki, xalqımız ordumuzun yanındadır. Xalq ordu birliyi isə dosta qürur, düşmənə isə qorxu hissi yaşanır. Sentyabrın 27-sində səhər saatlarında Ermənistan silahlı qüvvələri geniş miqyaslı təxribat törədərək cəbhəmizə uzaqda yerləşən Azərbaycan ordusunun bölgələrini və yaşayış məntəqələrimizi bıçaqlı silahlar, minatanlar və müxtəlif çaplı artilleriya qurğularından intensiv atəş edir. Nəticədə bir neçə mülki əhali həlak olur və yaralanır. Hər birinin vətənpərvərlik hissi, mənəvi-psixoloji vəziyyəti yüksək səviyyədə. Burada insan ordu sıralarına gönüllü olaraq müraciət edir. Səfərbərliyə çağrılan və gönüllü olaraq müraciət edənlər məşğələ və təlimlərə cəlb olunaraq komplektləşdirilib, onlara silah və texnikalar təqdim edilir. Könüllü olaraq hərbi xidmətə, doğma milli ordumuzun sıralarına qatılıram və şəxsi həyatın Rusiyaya çox böyükdür. Bunu mən bir keçmiş döyüşçü kimi hiss edirəm. Artıq 92-ci il deyil, çox böyük dəyişikliklər baş vermişdir. Bizim ordumuz çox güclü ordudur və mən buna inanıram və mənim bölüyüm də mənimlə bərabər bu tapşırıqları yerinə yetirmək üçün hazırdır. Hazırda təlimlərə cəlb olunan səfərbərliyə çağrılan və könüllü